Hello everyone. Salam herkese. Bugünkü dərsimiz 6-cı sinif dərsliyindəndir. Extra listening task. Əlavə dinləmə tapşırıqları. Exercise 1. Çalışma 1. Listen to Tom and Amir. Choose the correct options. Tom və Amir dinləyin. Düzgün variantları seçin. İlk öncə 35-ci dinləməni dinləyib, daha sonra düzgün variantları seçəcəyik. Track 35. Hi Tom, did you have your guitar class yesterday? I had my first lesson this morning and it was great. Did Mr. Medvedev teach you? No, he didn't. He isn't working at the music school anymore. My guitar teacher was Mr. Thompson. Is he new at our school? Yes, he is. He started working at our school a month ago. He was a musician before and he played in a rock group. That sounds interesting. I think he's a great teacher. I learned to play a piece of music just the first lesson. Wow. Please take your guitar and play it for me. Okay. Do you think I can also learn to play the guitar? Of course, you can. I think it isn't very difficult. İndi gəlin tərcümə edib variantları seçək. Hi Tom, salam Tom. Did you have your guitar class yesterday? Dünən sənin gitara dərsin oldu? I had my first lesson this morning and it was great. Bugün səhər mənim ilk dərsim oldu və əla idi. Did Mr. Mammadov teach you? Sizə Mr. Mammadov, yəni cənab Mammadov dərs dedi? No, he didn't. Xeyr, he isn't working at a music school anymore. O artıq musiqi məktəbində çalışmır. My guitar teacher was Mr. Thompson. Mənim gitar müəllimim cənab Thompson'dı. Is he new at our school? O bizim məktəbimizdə yenidir. Yes, he is. Bəli. He started working at our school a month ago. O bizim məktəbdə bir ay əvvəl işləməyə başlayıb. He was a musician before and played in a rock group. O əvvəl musiqiçi idi və rock qrupunda ifa edib. That sounds interesting. Bu maraqlı səslənir. I think he is a great teacher. Mənim fikrimcə o əla müəllimdir. I learned to play a piece of music just as the first lesson. Mən ilk dərsdə musiqidən bir hissə çalmağı öyrəndim. Yəni ifa etməyi öyrəndim. Wow, please take your guitar and play it for me. Wow, zəhmət olmasa gitaranı götür və mənim üçün ifa et. Okay, yaxşı. Do you think I can also learn to play the guitar? Sənin fikrincə, mən gitarı da ifa etməyi bacaracağım mı? Of course you can. Əlbəttə bacaracaqsan. I think it isn't very difficult. Mənim fikrimcə, o çox çətin deyil. İndi gəlin variantları seçək. Bir də, Tom started guitar classes. Tom gitara dərslərinə başladı. Təbii ki, bir variantı seçəcək. This morning, yəni bu səhər. A variantı olmaz yesterday dünən deməkdir. C variantı olmaz last week keçən həftə deməkdir. İki də Mr. Mammadov is not working at musical school. Mr. Mammadov musiqi məktəbində çalışmır. A variantı olmaz is his guitar teacher. O, onun gitar müəllimidir. Onun gitar müəllimi Mr. Thompson idi, yəni cənab Thompson idi. B variantı olmaz works at a music school. Musiqi məktəbində çalışır. O artıq musiqi məktəbində çalışmırdı. Və ona görə C variantını seçirik. İşdə, Mr. Thompson is a new teacher at school. Cənab Thompson məktəbdə yeni müəllim idi. Bu doğrudur. B variantı olmaz. Plays in a rock group. Rock qrupunda ifa edir. Əvvəl ifa edirdi, yəni ED ilə vermək lazım idi. C variantı olmaz. Started working at school yesterday. O, dünənləri məktəbdə işləməyə başlayıb. Halbuki bir ay əvvəl işləməyə başlamışdır. Ona görə A variantı seçirik. 4. Tom liked Mr. Thompson. Tom Mr. Thompson'ı bəyənir. Bu doğrudur. B variantı didn't like Mr. Thompson. Cənab Thompson bəyənmir. Bu səhvdir. C-də Tom cannot play the guitar at all. Tom tamamilə gitarda ifa etməyi bacarmır. Yəni, heç bacarmır. Bu da uyğun deyil. Çünki artıq ilk dəstəcə nəsə öyrənmişdi. 5-ə baxırıq. Amir thinks it is easy to learn to play the guitar. Amir fikirləşir ki, gitarda ifa etmək asandır. Bu səhvdir.
B variantı thinks it is difficult to learn to play the guitar. Onun fikrince gitarı da ifa etmek çok çetindir. 3C'de Amir wants to learn to play the guitar. Amir gitarı da ifa etmek istəyir. Bu doğrudur C variantı. Beləliklə uşaqlar 1-də B variantı, 2-də C variantı, 3-də A variantı, 4-də A, 5-də C variantlarını seçirik. Belə uşaqlar, ilk dinləməmiz, əlavə dinləməmiz bu qədər. Növbəti dərslərdə görüşənədək. See you next lessons.